Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avtomobillə piyadanı vurub qaçmaqda ittiham edilən blogger Səbinə Kətanova hadisənin görüntülərini paylaşıb. Qafqaz infoya açıqlama verən Səbinə Kətanova onun barəsində tamamilə əsassız iddia səbəbindən cinayət işi açıldığını bildirib. Görüntülərdən Səbinə Kətanovanın avtomobilinin piyadaya xəsarət yetirmədiyi, sürücünün maşını yolun kənarına çəkərək xəsarət aldığını iddia edən piyada ilə söhbət etməsi məlum olub. Səbinə Kətanovanın sözlərinə görə piyada daha sonra şikayətini geri götürüb. Nərimanov rayonu ərazisində avtomobillə hərəkətdə olan zaman şikorun qırmızı işığının yanmasını görüb digər avtomobillər kimi maşını dayandırdım. Yaşıl işıq yananda, mən hərəkətə başlayanda anidən bir nəfərin maşının qarşısına qaçdığını görüb dayandırdım. Həmin adam yolu keçmədi, maşın da ona dəymədi. Qayıdıb qolunu maşının sol güzgüsünə vurub, güzgünü əydi. Ona dedim, siz nə edirsiniz belə? O da qayıtdı ki, siz məni vurdunuz. Dedim, axı, sizi vurmamışam. Siz qəsdən gəlib maşına toxundunuz. Barəsində cinayət işi açılan blogger iddia edib ki, həmin şəxs ondan marketə gedib ərzaq almasını və ona pul verməsini tələb edib. Həmin adama dedim, məni tanıyırsınız? Dedi, hə, Instagramdan tanıyıram. Səbinə Kətanovasınız. Məndən pul istəsə də imtina etdim. Dedim, sizə niyə pul verməliyəm ki? Bu hadisə planlaşdırılmış şəkildə edilib. Daha əvvəl çox görmüşük. Qəsdən maşının qarşısına çıxıb pul alanları. Bu da onlardan biri. Səbinə Kətanova əlavə edib ki, piyada bundan sonra onun barəsində polisə şikayət edib. 2021-ci ildən bu iş üzrə məhkəmə gedir. Həmin piyada məhkəmədə də etiraf etdi ki, qolundakı xəsarəti avtomobil vurmasına görə yox, idman zalında alıb. Lakin bütün bunlara baxmayaraq mənə bəraət verilmir. Qeyd edək ki, Səbinə Kətanova barəsində Cinayət Məcəlləsinin 263.1-ci və 264-cü maddələri ilə cinayət işi başlanılıb. Hazırda İşə Nərimanov rayon məhkəməsində baxılır.